Bir aya, mesela çünkü bunlar biz adama 300 manat verdik, değer belirledik. Şimdi o rəqəmi 500'e de kaldırma olar. Neye göre bunu deyirik? Vermeyecek bilirik. Ancak biz bunu demeli ona göre ki bu Tabii demeli. həmi ha? Tabii demeli, elbette demeli. Bəli, biz demeli ona göre ki halk da görmelidir ki biz həqiqətən də bu xalqın qayğısını çəkirik. Onun qeydinə qalırıq. Ben bu kadar kısaca. Sağ olun. Ben bir kelime deyim, xahiş edirəm. Mənə elə gəlir ki, biraz da belki bir beyanat falan hazırlayalım. Milli Şura bir beyanatla çıxış eləsin, tələb eləsin. O Əla. Təşəbbüs, təşəbbüs, təşəbbüs gösterdin, indi on reallaşdı. Həm köhnə deməli tələblər, həm də yeni. Reallaşdırmaq məsələsi ilə bağlı Rahim Bey, xahiş edirəm sus. Niyə? İndi deyəcəm nəyə görə sus. Açmaz. Təşəbbüs məsələsi ilə bağlı mən Milli Şuranın Koordinasiya Mərkəzindən xahiş edirəm ki, xüsusi qərar çıxartsın ki, Rahim Hacıyev niyə canlı yayınlardan yayınır? Qorxur mu, çəkinir mi, utanır mı, bəlkə boynuzu var, bəlkə gözü çəpdi. Bütün zahiri görkəm görmüş. Necə? Saçı yoxdur ona görə. En azı, en saç, azı. Vidadi, Vidadi müəllimin saçı var, hətta qırdırıb çıxır. Vahid bəyin saçı var, qırdırıb çıxır. Vidadi müəllim simpatik çıxır, ona yaraşır belə. Amma Rahim bəyə yaraşır. Rahim də açıqı qoyanda 90-60-90'dır. Bura bax, en azı son 4 gündə, son 4 gündə həqiqətən də alı ilə biz çox işləyirik. Gözdə inanın ki, bəs, yəni... Mənim əzizim, çox işləmək sənin işindir. Mən bilmirəm sən orada nə işinə, kimin inboxuna nə yazırsan, hansı qeybət nəmək olsa. Təkcə inbox məsələsi canlı deyil. Canlı yayına çıxmaq təmsil olunduğun qurumun ictimai siyasi təqdimatıdır. Məncə gəlir. İndi kəsiləcək, yenidən qoşulacaq. Nəzərə alın, xahiş edirəm. Bir-iki dəqiqə kəsiləcək, yenidən qoşulacaq. Mən yox, mən onsuz da yəqin qoşulamayacağam. Çünki canlı yayıma hazırlaşıram. Cəmil müəllimlə çıxacağam yeri gəlmişkən. Əvvəl Seymur bəylə bir saatdan sonra Qənimət bəy, Qənimət bəy, qoşularsınız. 10 dəqiqə qoşularsınız, mənə qulaq asarsınız, sonra gedərsiniz. Zəhmət olmaz. Yaxşı, yaxşı, baş üstə. Bu qənimət də gəlir, nəsə bilə hay-küy salıb çıxıb gedir abi. Təklif zad vermək söhbəti yoxdur. Təklifləri o öz verilmiş. Dedim də, təklifim bilmir. Özə qənimət, qənimət. Qənimət, rəqəmlərdə biraz diqqətli ol. Azərbaycanda devalvasiya 2015-ci ilin fevralın 21-də və dekabrın 21-də olub. Sən dedin ki, bugün Emin Əhməd bəy onun verilişi aparanda, mən vaxt tapdım, biraz baxdım. Sən dedin ki, 2014-2015'de Emin de fikirleşti ki da bu böyük adamdı, bu səhv eləməz. O da dedi ki, mən dedim 2010, mən dedim 2014 idi, 2015 idi, nə idi, o vaxtlarda bir devalvasiya olmuş. Bu da təkrarladı da. Olsun, hələ başqa bir şey. Bizim işimiz hökumət işləməkdir. Bizdən belə bir məsələ.